Təbii ki, bayaq qeyd etdiyim məsələlər onu deməyə əsas verir ki, Ermənistan Birləşmiş Ştatların tezisləri ilə koordinasiyalı hərəkət edir və bəllidir ki, Ermənistan hökumətinin də marağında uyğun idi ki, kilsə və lobbinin Ermənistan siyasi hakimiyyətinə təsir imkanlarını minimallaşdırsın və gördünüz ki, Ermənistan da bu istiqamətdə siyasi rəhbərliyə açıqlamağı verərkən, kilsə bunu əsas tutaraq, təbii ki, kilsənin arxasında da müəyyən qüvvələr var idi. Ermənistan hakimiyyətinə qarşı təzyiqlərə başladılar və etiraz aksiyaları başladı. Bundan sonra Ermənistan müəyyən müddət gözləməyə qərar verdi. Hesab edirəm ki, Ermənistanın 2 il bu məsələnin gecikdirilməsi təklifi Birləşmiş Ştatların, yəni erməni lobisinin təzyiqi ilə də bağlı ola bilər və Ermənistan hesab edir ki, müəyyən müddətə qədər Azərbaycan bununla razılaşmalıdır və bu Birləşmiş Ştatların da kompromis variantlarından biri kimi yönəlir. Yəni Ermənistanın 2 il vaxt istəməsinin əsas səbəbi bu prosesin özünün uzun bir proses olması ilə əlaqəli deyil. Əsas səbəb məhz erməni lobisi ya da ki, elə Ermənistanın daxilindəki o revanşist qüvvələri ayağa qaldırmamaqdan ötürüdürmü? Ayağa qaldırmamaqdan ötürü eyni zamanda Birləşmiş Ştatların erməni lobisinin seçkidə dəstəyini almaq üçün Birləşmiş Ştatların maraqlarına qarşı çıxmamaq üçün. Amma düşünürəm ki, Azərbaycan bununla heç bir halda razılaşmaz. Çünki Ermənistan nəinki şifahi razılaşmalarla bağlı güvənilir ölkə deyil. Ermənistan hətta imza atdığı və yaxud açıqlama ilə ən yüksək səviyyədə verdiyi açıqlamanı bir müddət sonra təkzib edib. Ermənistan hökumətinin fəaliyyətində biz ziddiyyətli məqamları dəfələrlə müşahidə etmişik. Ona görə də hesab edirəm ki, Ermənistanın 2 il vaxt istəməsi bu məsələ ilə bağlı Azərbaycan tərəfindən qəbul edilməyəcək və Azərbaycan bunu əsas şərt olaraq öz prioritetləri sırasında daxil etməkdə davam edəcək.